Videoya keçməzdən öncə kanala abone olmağı və videonu bəyənməyi şərhlərdə Qarabağ Azərbaycandır yazmağı unutmayın. Bizi virtual savaşda tək qoymayın. Ermənistan silahlı qüvvələri Kəlbəcər istiqamətində mövqelərimizi atəşə tutub. İyunun 11-də saat 13:45-dən başlayaraq Vardeniz rayonunun yuxarı Şorcu yaşayış məntəqəsi ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadi atəşə tutulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətində vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər.